Azərbaycan Tibb Universiteti müəlliminin paylaşdığı məlum fotodan xəbəriniz var artıq. Bugün həmin müəllimin və onu müdafiə edənlərin marjinallara qarşı aqressiyasını izah etməyə çalışacağım. Müəllim dekoltili, qısa geyimli tələbələri dərsinə buraxmadığını deyib, bunları gecə klubuna geyindirərək. Atunun mətbuat katibi də Nazxanım adlı bu mağara sakinini müdafiə edib. Bildirib ki, onunla söhbət eləyiblər, bu məsələyə reaksiyasının ifadə formasının səhv olduğunu ona çatdırıblar. Yəni, fikrin özündə problem yoxdur. Ki bu, Atu üçün təəccüblü deyil. Bu, universitet mağaranın tələbələrin geyiminə görə onlara qarşı elədiyi rəzilliklər barədə tez-tez danışılır. Mənə daha çox bu xəbərin altındakı şərhlər maraqlı gəldi. Üstünlük birmənalı olaraq müəllimi müdafiə edənlərdədir. Azərbaycanda bu tip mühafizəkar agresiv fikirlər getdikcə daha çox yayılmağa başlayır. Bəs bu agresiya hardan yaranır? Niyə insanlar fərqli birini gördükləri zaman özlərindən çıxırlar? Bunun çox səbəbləri var əlbəttə, mən bugün birini açmağa çalışacağım. Bütün dünyada, xüsusilə Azərbaycan kimi ölkələrdə insanların gələcək ümidləri tükənir, iqtisadi vəziyyət ağırlaşır və bu da sosial münasibətlərdə dəyişikliklərə səbəb olur. Frustrasiya, aqressiya hipotezi məhz bunu açıqlamağa çalışır ki, insanlar müəyyən məqsədlərinə çatmayanda və ya onların qarşısı alınanda frustrasiya. Məyusluq yaşayırlar. Bu frustrasiya aqressiyaya səbəb ola bilər. Lakin insanlar əsl səbəbə qarşı aqressiyalarını ifadə eləyə bilməyəndə, onlar bu aqressiyalarını daha əlçatan və zəif hədəflərə yönəldirlər. Yəni, işdə təhqir olunan müəllim rektora sözünü deyə bilmirsə, hirsini tələbədən çıxmalıdır. Və ya iş yerində alçaldılan ər işdən qovulma təhlükəsi ilə üzləşməmək üçün susursa, evdə həyat yoldaşı və uşaqlarına zorakılıq gözləyir. Beləliklə, zorakı idarəçilik fərdlər arası aqressiyanı artırır və hətta bunu idarə eləməyə də çalışır. Media qurumlarında marjinal qrupların vaxtaşırı hədəf alınması da əsassız deyil. Üstəlik, bu tip xəbərlər elə təqdim olunur ki, insanların onsuz da var olan mühafizəkar düşüncələri şərhlərə tökülsün. Hərçənd müəllimin şagirdi geyiminə görə dərsə buraxmamasının hüquqi cəhətdən qanunsuz olmasını da vurğulamaq olardı. Amma o halda kimlərsə sorğulamağa başlaya bilərdi axı. Leonard Berkovich bu hipotezi təkmilləşdirdi. O, eksperimentində frustrasiya yaşayan insanlara təhrik edici obyektlər göstərməyə başladı. Eksperiment göstərdi ki, məyusluqdan sonra təhrik edici obyektlər görənlər aqressiv davranmağa daha çox meyilli olurlar. Təcrübənin bir hissəsində iki qrup frustrasiya yaşayır. Biri qanuni, digəri qanunsuz. Daha sonra onlar günahsız bir tərəfdaşla qarşılaşanda qanunsuz frustrasiya yaşayan qrup qanuni frustrasiya yaşayan qrupa nisbətən günahsız partnyora qarşı daha aqressiv reaksiya göstərir və açıq şəkildə cəzalandırıcı hərəkətlərə meyilli olur. Beləliklə, bizim qəzəbimiz media və digər propaganda alətləri ilə əlaqəsiz yerlərə kanalizə edilir. Bu hipotez günah keçisi anlayışı ilə yaxından bağlıdır. Günah keçisi barədə növbəti videoda miqrasiya mövzusunda danışarıq.